Biz Ermənistan ordusunu çöktürdük və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara dərs verdik. Bu sözləri Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva ilə birlikdə Füzuli şəhərinə səfəri zamanı deyib. O bildirib ki, Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib və indi sadəcə olaraq fikirləşir ki, öz canını erməni xalqının qəzəbindən necə qurtarsın. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soka bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Ölkə rəhbəri qeyd edib ki, əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, müharibəni nə ilə qurtaracağını özləri bilirdilər. Budur bizim gücümüz, birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurduq bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, igidlərimiz hesabına, şəhidlərimiz hesabına. Və burada işğaldan azad edilmiş Füzuli şəhərində bir daha bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların yaxınlarına səbr diləyirəm. Onların valideynlərinə təşəkkürümü bildirirəm ki, dövlətimiz üçün, xalqımız üçün belə igidlər yetişdirib. Prezident İlham Əliyev deyib ki, bizim bütün hərbiçilərimiz, Füzuli və işğaldan azad edilmiş başqa torpaqlarda yaşamış sakinlər bilməlidirlər ki, biz bütün bu yerləri bərpa edəcəyik. Mən demişdim ki, Füzulidə bir dənə də bina tapılmadı ki, ora Azərbaycan bayrağı ucaldılsın. Amma biz bərpa edəcəyik. İndi müvafiq göstərişlər verildi. Planlı şəkildə bunu edəcəyik. Beynəlxalq ekspertləri dəvət eləmişik. Onlar da gələcəklər. Bütün dəymiş ziyanı birlikdə hesablayacaq. Ondan sonra şəhər salmayla bağlı mütəxəssisləri, həm Azərbaycan mütəxəssislərini, həm xarici mütəxəssisləri dəvət edirik. Onlar da gələcəklər. Yeni bir şəhər salma planı qurulacaqdır. Ölkə başçısı vurğulayıb ki, kəndlərin, şəhərlərin, infrastrukturun, ekologiyanın bərpası üzrə bütün planlar var. Hamısı icra ediləcək.